Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə samsa hazırlayırıq. Bunun üçün bizə masanın üstündə gördüyünüz ərzaqlar lazımdır. Süd, yağ, duz, şəkər, quru maya və un. Mən yarım porsiyadan istifadə edəcəm. Ona görə bir stəkanə yaxın un götürürəm. Unun hamısını əlavə eləmirəm. Unu əvvəlcədən ələsəniz daha yaxşı olar. Üzərinə duz, şəkər tozu və mayanı əlavə eləyirəm. Maya quru mayadır, birbaşa xəmirə qatılan mayadır. Elə mayalar var ki, onu suda əritmək lazımdır. Eləsi var ki, birbaşa una qata bilirsiniz, daha sonra xəmirinizi yoğurursunuz. Qarışdırdım və indi üzərinə ilıq südü əlavə eləyəcəm. İlıq süd, yəni ki, əlinizin temperaturunda olmalıdır. Və 2 xörək qaşığı duru yağ əlavə edirəm. Qəşəcə bunu qarışdıracağım. Daha sonra isə yoğurma işinə keçirik. Hələlik qaşıqla qarışdırıram. Yadınızdadırsa, undan biraz saxlamışdım. Əlimlə yoğurduqdan sonra özünüz hiss eləyəcəksiniz, bura un lazımdır ya yox. Əgər əlinizə yapışmırsa, qabın divarlarına yapışmırsa, qalan unu əlavə eləmirsiniz. Yox, əgər yapışırsa, onda əlavə eləyirsiniz və yenə də yoğurursunuz. Mən bunu niyə görə deyirəm? Çünki unlar müxtəlif olur. Ola bilər ki, sizin un tamamilə başqa cürə işləsin bu xəmirdə. Məndə isə ölçü ilə nə qədər lazım idisə, hamısı istifadə olundu. Yəni, düz bir stəkan ondan bu boyda xəmir alındı və bu xəmiri mən daha sonra böləcəyim 5 yerə, məndə 5 samsa alınacaq. İndi bunu bir paketin içinə qoyacağım və ya hər hansı bir qabdadırsa qapağını örtün, qoyun qalsın, yarım saat dincəlsin. Xəmirin qalxması bizə lazım deyil, bizə lazımdır ki, xəmir elastik olsun. Və bişəndən sonra lap sabaha da qalanda hazırladığınız yumuşaq olsun, qurumasın. Hazırladığımız xəmir qat-qat xəmirdir, amma mayalı qat-qat xəmirdir. Xəmiri qoyduq dincəlməyə, içliyi hazırlaya. Mən toyuğun döşətindən, göbələkdən və bir soğan lazım olacaq mənə soğandan istifadə eləyəcəm. Həmçinin burada kartofdan da istifadə eləmək olar, peynirdən də istifadə eləmək olar. Baxır, siz hansı içliyi istəyirsiniz, hansı üçün ondan da istifadə eləyirsiniz. Mən ərzaqların hamısını doğradım və indi iki növ içliyi hazırlayacağım. Toyuq əti, soğan və göbələk. Nəvəm göbələ yemədiyi üçün isə toyuq əti, soğan və kartof qarışığından ibarət olan içliyi hazırlayacağım. İçərisinə də ədəvaları əlavə edəcəm. Ədəvalar da nədir? Duz, qara istiot, qırmızı istiot, sarı kök və bir azacıq zəncəfil. Vegetarianlar üçün isə bu üçlük daha münasibdir, yəni soğan, kartof və göbələk, duru yağ, bir də ki, ədəvalar. Özünüz seçin, hansını istəyirsiniz, ondan da istifadə edin. Kartofu qabaqcadan qoyuruq suda bir azacıq pişsin, çünki hazırladığımız samsanın içində o çiğ qala bilər və ya püre halına gətirə bilərsiniz. Ətinizi isə ət maşınından keçirdib soğandan qovura bilərsiniz. O cürə istifadə eləmək olar. Mən isə hamısını küp-küp doğradım. Ətin içinə ədəbaları əlavə eləyirəm. Yenə də təkrar eləyim. Qırmızı, qara istiot, sarı kök və zəncəfil. Bunları qəşəcə qarışdırıram. Və soğanı qovurana qədər bu ət elə bil ki, duzu, istiotu ədəbaların hamısını canına çəkir və daha ləzzətli olur. İndi bunların hamısı ayrı-ayrılıqda qovuruldu. Soğanı ətlə bir yerdə qovurdum. Göbələyi ayrıca qovurdum. Kartofu isə ayrıca pişirdim. Və
Hər ikisinə bərabər şəkildə soğanla əti əlavə edirəm. Yəni kim istəyər ətlə, soğanla, kartofla yeyər, kim istəyər göbələklə yeyər. Xəmirimiz artıq dincəldi, onu götürürük. Gördüyünüz kimi xəmir o qədər də şişməyib, böyüməyib, o mayalı xəmirlər kimi. Lakin yumuşaqdır, elastikdir. Bizə də bu lazımdır. Xəmirimi 5 yerə bölürəm. Altta, videonun altında yazdığım reseptdə 10 yerə böləcəksiniz. Və bunu qəşəcə duru yağla yağlayıram. Sual ola bilər ki, niyə görə bunu eləyirik? Əlbəttə bunu eləyirik ki, xəmirimiz daha da yaxşı açılsın. Biz onu nazik aça bilək və sonra qatları əmələ gəlsin. Biz onu qatlayanda və bunu qəşəcə əlimlə bir balaca elə bil ki, yayıram. Daha sonra üst-üstə qoyacağım və üstünü qapaqla örtəcəyim. Yenə bir 10 dəqiqə qalacaq xəmir. Bu proseduru keçəndən sonra xəmirdən nə istəyirsiniz hazırlaya bilərsiniz. Nə qədər istəsəniz onu aça bilərsiniz, böyük və ya kiçik. Çox gözəl xəmir alınır. Üst-üstə qoyub yaysanız sizə qat-qat xəmir kimi istifadə edə bilərsiniz. Oxlovu vuran kimi xəmir açılır, hətta əlinizlə də nə uzunluqda istəsəz onu açmaq olur. Mənə bu qədər kifayətdir. Görürsünüz, nazikdir. Aşağıdakı cızıqlar da görünür. Yağın üzərinə biraz da şit yağ əlavə edirəm və xəmirin ortasına çəkirəm. Daha sonra xəmiri çevirirəm. İndi içliyi əlavə eləyəcəm. Tən ortadan içliyi qoyacağım. Mənim içliyim küp-küp olduğu üçün məsələn siz də belirləsəniz fikir verin. Xəmir nazik olanda, içli küp-küp olanda görürsünüz xəmir deşilə bilər. Ehtiyatlı olun. Mən də ehtiyatlı hərəkət eləyəcəm. Xəmiri qıraqlarından götürürük və boğça kimi bunu pükürük. Yığırıq əlimizin içində. Bu daha doğru olar. Boğça kimi bunu yığandan sonra büzdük hamısını. Xəmir yapışmır bir-birinə. Çünki yağlıdır. Nə qədər siz onu sıxsaz, indi görəcəksiniz konfet kimi vururam. Hətta burandan sonra da o elə bil ki açılır və nə istəsəz, nə şəkil vermək istəsəz ona o şəkil verirsiniz. Qatları qəşək qəşək rahatlayın və səliqə ilə qatlayın. Xoşunuz necə gəlirsə. Fikir versəniz, indi mənim hazırladığım samsanın içində deşik var. Onu bilə-bilə çox deməli əziyyət çəkmədim onun üstündə. Çünki birinci dəfə hazırlayanda görəcəksiniz, xəmir yağlı olduğu üçün siz nə qədər vurursunuz burun, o bir-birinə yapışmır və üzr istəyirəm, ortasında belə bir deşik alınır. O vəziyyətdə də çox gözəldir, hətta daha maraqlıdır. Qalanlarını isə mən burdum, sıxdım və əsl onların şəkli necə olmalıdır, o cürə elədim. 180 dərəcəlik sobada üzəri qızarana qədər, buna da bir 25 dəqiqə vaxt gedir və bu cürə bir samsa əmələ gəlir, həm qat-qat, həm mayalı. Üstü xırçıldayan, içi yumuşaq, sabahsı günə qalanda da çox ləzzətli olur. Biraz xırçıldısı içsə də yumuşaq və tamlı bir yemək əldə edirsiniz. Hələli isə sizlə xudahafiz istəyirəm. Videonu paylaşmağı, like etməyi yadınızdan çıxarmayın. Bu sizin üçün çox da vaxt aparmaz, mənə isə xoş olar. Ruzunuz bol, eviniz gülüşlə dolu olsun. Sağ olun, sağlıqla qalın, görüşənə qədər.